əslində tənliklər sisteminin yeganə həlli var. Dedik, yeganə həllin olması üçün şərt x-lərin əmsallarına nisbəti fərqlənməlidir y-lərin əmsallar nisbətindən. Buradan A-nı tapmış olsaq, A fərqlidir. 5-i 4-ə vurmalıyıq və bölməliyik mənfi 8-ə. Onda A fərqlənməlidir. Mənfi 2 tamamdır 5-dən. Yenə də bayaqlar qeyd elədiyimiz kimi, bu x-in qiyməti, bu y-in qiymətidir. X-in, y-in yerinə hər birinə 1 qoysaq, bu m plus 1 bərabərdir 7-yə, 1 plus n bərabərdir 9-a, birincidən m bərabərdir 6-ya, ikincidən n bərabərdir 8-ə. Tələb bunların cəminin tapılmasıdır. 6 plus 8, 14. Bu nöqtələrdən keçən xətti funksiyanı göstərin. 2 nöqtədən keçən düz xəttin tənliyi deyilən bir tənliyimiz var. Y minus y 1, y 2 minus y 1, x minus x 1 və uyğun şəkildə x 2 minus x 1. X, y dediklərimiz, sadəcə x, y dediklərimiz, onlar bizim doğrudan da dəyişənlərimizdir. Onların yerinə heç bir şey qoyulmur. Ancaq indeksi olanlar doğrudan da 1, o demək ki, birinci nöqtənin y-i, 2, ikinci nöqtənin y-i və ya x-i müvafiq şəkildə. Y-i 1, yəni birinci nöqtənin y-i. Y-i 2, 7. Yəni, y-i 1, 1. X minus, x 1, birinci nöqtənin x-i, plus 1. X 2, ikinci nöqtənin x-i, 2. Yəni, mənfi 1 olduğuna görə minus, minus elə də plus 1. Y minus 1, 6, x plus 1, 3. Güman edirəm ki, hər tərəfi 3-ə ixtisar eləmək olar. Deməli, 3-ə ixtisar etmiş olsa əgər, onda bizdə burada 1, burada 2 və çarpaz vuraraq. Y-i minus 1 bərabərdir 2x plus 2. Onda y-i bərabərdir 2x plus 3. Bir də yəqin məsələdir ki, cavablarda yerinə qoyub yoxlaya da bilərdiniz. Misal üçün, düstur olaraq yadınıza düşməsə əgər. Cavabları yerinə qoyub yoxlaya bilərsiniz. Belə ki, misal üçün, 2x plus 3 aldıq. Bakı variantı y-i bərabərdir 2x plus 3. Mənfi 1 qoysam, 2-ni mənfi 1-ə vursam, mənfi 2 üzərinə 3 gəlsəm, 1 eləyir. Mənfi 1 qoyanda 1 alındı. 2 qoysam, 2 dəfə 2-mi 4 üzərinə 3 gələndə doğrudan da 7 elədi. Yəni, belə də yoxlaya da bilərsiniz. N-in hansı qiymətlərində sonsuz sayda həlli var? 2,5-in 7,5-ə nisbəti bərabər olmalıdır. Mənfi 2-nin mənfi 6-ya və bərabər olmalıdır 3-ün. Yəni, 3-ün də nisbəti bir-birinə bərabər olmalıdır ki, sonsuz sayda həll olmuş olsun. Burada 2 nisbətin bərabərliyi prinsipinə yenə yanaşsaq, yəni tənasib kimi baxsaq, bu ikisi bizə kifayət eləyər, elə başa düşürəm. İxtisar yetsələr 3-dən 1-dir, deməli, n bərabərdir onda 9-a. Ədədlər cütündən hansı tənliklər sisteminin həllidir? Gəlin, ikincini mənfəliyə vuraq. Onda altından yazıram elə icazənizdən. Mənfi 200x plus 15y bərabərdir mənfi 985. Və birinci ilə sonuncunu toplayıram. Məqsədim, y-lərin tam islak etməsidir. Mənfi 200, müsbət 3 tam onda 2, mənfi 196 tam onda 8x. Bunlar da mənfi 984. Bunda x bərabərdir. Bölsək mənfilər gedər və 5 dəfə gələr. X-in yerini gətirin, burada 5-i qoyaq. Versin bizə 16 minus 15 y bərabərdir 1-ə. 15 y bərabərdir 16-dan 1-ini çıxsam 15 y də bərabərdir 1-ə. Deməli, nöqtə 5, 1 nöqtəsi. Tənliklər sistemini həll edin və x-y hasilini tapın. Gəlin, yuxarını mənfi 2-yə vuraq. Mənfi
4x minus 6y bərabərdir mənfi 16. 4x minus 5y bərabərdir mənfi 6. 6-6 toplayaq. İslah etdilər. Bunların islahının nəticəsində mənfi 11y. Bunların islahının nəticəsində mənfi 22. Bu da y bərabərdir 2. Y-in qiymətini gətirir, misal üçün birinci yerinə qoyaq. 2x plus 6 bərabərdir 8-ə. 2x bərabərdir 2-yə. X də bərabərdir 1-ə. X, y hasil tələb olunur. 2. Mötərizlər var olacaq. 10x, 6y, 2y, 8 minus 2x. Aşağıda mənfi 3x plus 5x 10y. İkincidən başlamaq istəyirəm, çünki burada gördüyüm qədərincə y-lər tamamilə islah edirlər. Sol tərəfdə qalır 2x bərabərdir 4-ə, x bərabərdir 2-ə. Demə, belə çox ki, bizdə artıq bir dəyişənin qiyməti var. Birincidə gətirib x-in yerinə 2 qoysaq, çox rahatlıqla həll edə bilərik. Mənfi 2 bu tərəfə gəlsə, eləyər 12x. X-in də qiyməti bizdə 2-dir. 12-ni 2-yə vuranda 24. Mənfi 8y bərabərdir 8-ə. Bunda 8y bərabərdir 16-yə. Y də bərabərdir 2-yə. X 2, Y də 2. Tələb 5X minus 2Y tapın. 2 qoysaq, 10-dan 4-ünü çıxarıq, 6. Yenə mötərizlərin açılmasından başlayıq. 4X minus 10 plus Y, 2Y plus 3, 4Y plus 2. 4x minus y bərabərdə 13. 3x minus 3y bərabərdə 3. İkincini 3-ə bölürəm, birincini saxlayıram. 4x minus y bərabərdə 13-ə və x minus y bərabərdə 1-ə. Alt-alta çıxaq. 4x-dən x-i çıxanda x, daha doğrusu 3x, 13-dən 1-in çıxanda 12, x bərabərdir 4-ə. X hazırdır. 4 qoysaq, 4-dən 3-ünü çıxsaq 1 qalar, deməli, y bərabərdir 3. Tələb x, y hasilinin tapılmasıdır, onda x, y hasili 12-dir. Sözsüz ki, bu sistemin həllində də əvz etmə üsulunu seçə bilərsiniz. Birini 2-yə ya mənfi 2-yə vurub alt-alta toplama üsulunu, metodunu seçə bilərsiniz. Ancaq hal-hazırda ilə heç nəyə vurmadan, bölmədən, sadəcə alt-alta toplamaq və alt-alta çıxmaq birbaşa cavabları bizə verər. Alt-alta toplasaq, 3x, 3y bərabərdir 12-yə, deməli x plus y bərabərdir 4-ə. Gördüyümüz qədərincə bu Bakı variantındadır. Alt-alta çıxsaq, x minus y bərabərdir mənfi 2-yə. Bu da bizə A bəndini verir. Yerdə qalan ikisində də keçərlidir.